Şamaxı rayon Doppler radiometroloji stansiyasından alınmış birbaşa radar təsvirlərinə əsasən 6 avqust səhər saat 10:30 radələrində Respublikanın şərq ərazilərində aydın günəşli hava şəraiti qeydə alınır. Külək təsvirlərinə əsasən isə şərq ərazilərində zəif şərq küləkləri qeydə alınır. Proqnostik radar təsvirlərinə əsasən, yaxın 2 saat ərzində qeyd olunan ərazilərin hava şəraitində əhəmiyyətli dəyişiklik gözlənilmir.